Daxili İşlər Naziri Vilayət Eyvazov Tofiq Yağqublunu polislərin döydüyünə şübhəylə yanaşır. Bu barədə o, dekabrın 13-də bir qrup hüquq müdafiəçisi ilə görüşündə bildirib. Həmin görüşdə iştirak edən müdafiə xəttinin icraçı direktoru Rüfət Səfərov bu barədə jurnalistlərə məlumat verib. Vilayət müəllim bildirdi ki, konkret ola bilsin ki, Tofiq Yağqublu saxlanılarkən, polis avtomobilinə aparılarkən hansısa xəsarətlər bədənində bu və ya digər sıyrılma olubdur. Amma Tofiq Yağqublunun üz nahiyyəsinin o vəziyyətdə olmasında polis əməkdaşlarının heç bir rolu yoxdur. Mən belə başa düşdüm ki, hər halda Tofiq bəy polis bölməsindən sonra polisə adiyyəti olmayan, bəlkə amma hökumətin qanunsuz dəstələrinin ixtiyarında olubdur. Tofiq bəy elə bir lins edilibdir. Daxili İşlər Nazirliyinin sözçüsü Elşad Hacıyev də Azadlıq Radiosuna deyir ki, görüşdə prokurorluqda aparılan araşdırmanın nəticəsinin gözlənməli olduğu hüquq müdafiəçilərinin diqqətinə çatdırılıb. Həmin görüşdə vurgulanıb ki, əgər onun döyülməsi ilə bağlı hansısa polis əməkdaşı qanunu pozubsa, fiziki təzyiq göstəribsə, araşdırmanın nəticəsindən asılı olaraq polisin orada məsuliyyəti varsa, qanunla müvafiq qayda cəzalandırılacaqdır. Hazırda bu istiqamətdə işlər prokurorluqda aparılır. Dekabrın 1-də Bakıda həbsxanada aclıq edən Salih Rüstəmova dəstək aksiyası keçirilib. Bu zaman bir qrup aksiya iştirakçıları, eləcə də müxalifət fəalı Tofiq Yağqublu saxlanıb. Yağqublu döyülüb və ciddi bədən xəsarətləri alıb. Özü polisdə döyüldüyünü bildirir və bu barədə prokurorluğa da şikayət verib. Özü ilə əlaqə saxlaya bilməsək də, qızı Nigar Həzi deyir ki, 2 həftəyə yaxın vaxt keçib və hələ də cinayət işi açılmayıb. O bildirir ki, Tofiq Yağqubluya işgəncə ilə polis bölməsində verilib. Mən orada ola, siz eyni bölmədə ola, atanı mənim yanımdan uzaqlaşdırıblar. Kapitan atanı dəhlizin son 10-cu otağına atardı ki, biz burada onunla izahat alacaq. Sonra özünü rəis kimi təqdim edən məni oradan uzaqlaşdırmağa çalışdı ki, mən o dəhlizin başında durub otağa baxmayayım ki, oradan çıxanda mən görməyim. Amma mən orada otaqda səslər eşitdim. Necə olur Tofiq Yağqublu əli qolu qandallı halda? Necə öz-özünə xəsarət yetirə bilər? O necə o polis bölməsindən çıxa bilər? Nigar Həzi deyir ki, bu sifarişi Prezident İlham Əliyev verib. Tofiq Yağqublunu döyən və işkəncə verən adamların kimliyi də çoxdan bəllidir. Dekabrın 13-də Turan agentliyinə Baş Prokurorluqdan Tofiq Yağqublunun işkəncə görməsi ilə bağlı araşdırmanın hələ də davam etdiyi deyilib.